Növbəti sualın izahı ilə davam edək. Sualda yazılıb ki, fx funksiyasının qrafiki üçün C-ni koordinat olaraq verib 6, 0 və BC OC-yə perpendikulyar olarsa, ABCO trapeziyasının sahəsini tapın. Biz bilirik ki, trapesiyanın sahəsi oturacaqlar cəminin yarısı vurulsun hündürlüyüdür. Yəni orta xətt vurulsun hündürlüyüdür. İndi A nöqtəsi burada ordinatı kəsən nöqtədir. Onda biz absissə 0 verirdik. Yəni x-ə burada 0 verəndə 8 qalır. Deməli bura 8-dir. Əgər C nöqtəsinin koordinatını bizə verib görürsüz, onda x-in yerinə 6 qoysaq, gəlin hesablayaq. 36 plus 42 plus 8 14 eləyir. Bəs yaxşı, bu trapeziyada axı fikir verin, perpendikulyarlığa görə bu buna paraleldir. Deməli oturacaqlar bunlardır. Onda düzbucaqlı trapeziyaya görə də OC hündürlüyüdür. Bəs OC nədir? Koordinat başlanğıcından başlayıb bura qədər bitir. Deməli elə 6 olduğuna görə bunun uzunluğu da 6-dır. Onda trapeziyanın sahəsi bərabərdir oturacaqlar cəminin yarısı vurulsun hündürlüyü olur. Növbəti izahda görüşərik.